Çünki yakınlaşdırmaq məsələyə aha. toxunum, bu xarici təhsildən alaqələndirəcəm. Orsiyə mən yadımda saxıb fikirlədim. Bax, mən xarici təhsillə bağlı özüm bu prosesi yaşamışam. Mən özüm xarici təhsil almışam, Dövlət Universitetində. Gələndə Azərbaycana mən düşündüm ki, bütün çətlər qaplanacaq, məni gözləyəcək. Amma gəldim, gördüm ki, reallıq elə deyil. Niyə? Çünki şirkətlərin işə qəbulunda iki məsələ var. İşə uyğunluq və təşkilata uyğunluq. Bəl. İşə uyğunluq mənim savadımdan daha çox əlaqəlidir. Hansı ki, mən on xarici ola bilər daha yaxşı öyrənə bilərəm burdakı, məsələn, bəzi universitetlərdə. Amma təşkilata uyğunluq birbaşa asıd o şirkətin dəyər verdiyi məsələlərdən. Orda kimsə e, təşəbbüskar olduğuna görə müsabiqədən keçməyə bilər. Varsa onda belə fikirlə bir... bilər ki, təşəbbüskarlığ dəyərli bir şeydir, amma yox, onlar üçün dəyərli deyil. Başqa bir şirkət üçün, məsəl üçün Google tipli şirkətlər Azərbaycan da var da. İnnovativ. İnnovativ şirkətlər orada təşəbbüskər olan, ünsiyyət olan danışıq, yəni təşkilatın dəyərləri nədirsə, ona uyğun da iş qaçdırır. Məsəl üçün Socarda dəyərlər var. Qanunvericilik biri biridir, məsəl üçün inzibati intizam. Düzdür, elə şirkət var ki, gəşən istə gədirsən, neçədə gedirsən, o qədər şey deyil. Amma bizdə nizam-intizamə dəyər veririk, birinci dəyərlərimizdən birdir. Ona görə də müsahibədə nizam-intizamla bağlı suallarımıza uyğun cavab verməyən əməkdaşları biz şəqovalı etməmək məcburiyyətində qalırıq. Çünki gələndə ordakı mühiti poza bilər uyğunsuzluq. Düzdür. Və son bir sual. Biz hər ə, belə demək olarsa, işə qəbul